Amerika Birleşmiş Ştatlarının Ali Məhkəməsinin irqazlıqlar üçün universitetlərə qəbulla bağlı üstünlükləri ləğv etmək qərarı Amerika Birleşmiş Ştatlarının prezidenti Joe Bidenin fikir ayrılığına səbəb olub. Mən məhkəmənin qərarı ilə qəti şəkildə razı deyiləm, deyə Biden deyib. Eyni zamanda o Amerika Birleşmiş Ştatlarının Ali Məhkəməsini anormal adlandırıb. Amerika Birleşmiş Ştatlarının prezidentinin sözlərinə görə insanlar səhvən Ali Məhkəmənin ləğv etdiyi proqramın uyğun olmayan abituriyentlərin universitetlərə qəbul olunmasına imkan verdiyi qənaətindədir. Qeyd edək ki, Amerika Birləşmiş Ştatlarının Ali Məhkəməsi ali məktəblərə qəbul zamanı irqazlıqlara, xüsusən də qara dərlilərə və ispan əsillilərə üstünlük verən proqramı ləğv edib.